Elillik dereceleri. 1. derece elillik, hastalık, travma veya anadan gelme kusurlar nəticəsində orqanizmin həyat fəaliyyətinin təhsil alma, ünsiyyət, sosial uyğunlaşma, öz davranışına nəzarət etmə, hərəkət etmə, özünə xidmət etmə, əmək fəaliyyəti elə kəskin məhdudlaşması hallarında təyin edilir ki, həmin xəstənin kənar şəxsin yardım veya qulluğuna daimi ehtiyacı olsun. Qüsurların veya funksiya pozuntularının xüsusi vasitələrlə kompensasiya olunduğu hallarda əlil şəxs xüsusi əmək şəraiti yaradılmış istehsalatda yaxud evdə müxtəlif növ işlərdə işləyə bilər. 2. dərəcə əlillik, xəstəlik, travma və ya anadan gəlmə qüsurlar nəticəsində orqanizmin həyat fəaliyyətinin təhsil alma, ünsiyyət, uyğunlaşma, öz davranışına nəzarət etmə, hərəkət etmə, özünə xidmət etmə, əmək fəaliyyəti elə kəskin məhdudlaşması və ya əmək fəaliyyətinin mümkün olmaması hallarında təyin edilir ki, həmin xəstənin kənar şəxsin yardım və ya qulluğuna ehtiyacı olmasın. 3. dərəcə əlillik, xəstəlik, travma və ya anadan gəlmə qüsurlar nəticəsində orqanizmin həyat fəaliyyətinin ünsiyyət, sosial uyğunlaşma, hərəkət, əmək fəaliyyəti məhdudlaşması hallarında təyin edilir. Əmək fəaliyyətinin məhdudlaşması məfhumunda görüləcək işin həcmi ilə bərabər ixtisasın enməsi, anatomik qüsur nəticəsində professional əməyin çətinləşməsi də nəzərdə tutulur. Mənbə, əlilliyin və sağlamlıq imkanlarının məhdudluğunun müəyyən olunması meyarlarına dair əsasnamə. Hüquqi Maarifləndirmə Çarxı Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin maliyyə dəstəyi ilə informasiya təşəbbüslərinə dəstək ictimai birliyi tərəfindən həyata keçirilən əlilliyi olan şəxslərə diqqət və qayğının artırılması məqsədi ilə təbliğat kampaniyasının təşkili layihəsi çərçivəsində hazırlanıb.